Bütün qüvvələrini səfərbər eləyib atacaq ora. Necə ki, bu məsələni, bu qarşıdurmanın pik nöqtəsi o idi ki, 50 minlik qoşunlu Araz sahilinə gəlib orada təlimlər keçirdi. Ümumiyyətlə, İran hər cürə bütün gücləri ilə müqavimət göstərir bu proyektin həyata keçirilməsinə. Anlaşılan odur ki, İranda hakim dairələr aydın başa düşürlər ki, regionda kommunikasiyaların açılması bir sıra beynəlxalq siyasi və hərbi proseslərin nəticəsində bağlanmış müqavilələr qüvvədən salacaq. Bunlardan biri də Türkmənçay müqaviləsi. Biz bilirik ki, 2 əsr əvvəl imzalanmış Türkmənçay müqaviləsi regionun arteriya damarları sayılacaq ticarət kommunikasiya xətlərini darmadağın etdi və sıradan çıxartdı və Azərbaycan mərkəz olmasına rəğmən bir periferiyaya və dalana çevrildi 2 əsr bundan əvvəl. Amma möhtərəm prezident də dəfələrlə qeyd edir, biz Azərbaycanı mərkəzə çeviririk, xaba çeviririk, ticarət yollarının, kommunikasiyaların kəsişdiyi nöqtəyə çeviririk. Bu, min illik bir həqiqətin, bu reallığın yenidən demək ki, öz qüvvəsinə, yenidən öz dövrünə başlaması deməkdir. Bununla da Azərbaycan və ümumiyyətlə, nəticə etibarilə düşünürəm ki, regionda siyasi arxitektura dəyişəcək, kommunikasiyaların açılması ona gətirib çıxardacaq ki, xüsusilə İran və Rusiya daxilində xalqların azadlığı və müstəmləkədən azad olmaq, imperiya siyasətinə qarşı mübarizə və s. bu kimi məsələlər geniş yer almağa başlayacaq. Mənim düşüncəm bundan ibarətdir.